Əylol mağısında günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində atəşkəs rejimini kobud şəkildə pozaraq artilleriya quruvarlarından istifadə etməklə mövqelərimizi atəşə tutublar. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Görülən adekvat Tədbirlər nəticəsində düşmənə zərbə endirilib və onlar itki verərək geri çəkiliblər. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 2 nəfər şəhid olub. 5 nəfər isə yaralanıb. Qeyd edək ki, İTV-nin müxbiri döyüşlərin getdiyi sərhəd bölgəsindən son məlumatları çatdırıb.